Tarif Şurası Dövlət İmtahan Mərkəzinin müraciəti və təkliflərini nəzərə alaraq Azərbaycanda qəbul imtahanlarında iştirakı görə ödənişləri müəyyənləşdirib. İmtahanın növündən asılı olaraq qiymətlər 10 və 100 manat arasında dəyişir. Belə ki, abituriyent bir dəfə imtahanda iştirakı görə kollecə qəbul üçün 20 manat, bakalavr pilləsinə qəbul üçün 40 manat, magistratura pilləsinə qəbul üçün 60 manat, rezidenturaya qəbul üçün 100 manat iştirakçı pulu ödəməlidir. Modernas xəbər verir ki, təhsil eksperti Kamran Əsədov ödənişlərin məbləğinin fantastik olduğunu bildirib. O deyib ki, dövlət İmtahan Mərkəzinin müəyyən etdiyi imtahan qiymətləri hələ əlavə dəyər vergisindən xaric qiymətdir. Bu, insanları kütləvi şəkildə təhsildən məhrum etməklə nəticələnəcək, deyə Kamran Əsədov bildirib. Ekspert həmçinin bildirib ki, bu qiymətə imtahan olmaz. İnsanlar kütləvi şəkildə xarici ölkələrdə təhsil almağa gedəcək. Təhsil əlçatan olmalıdır. Heç bir ölkənin öz daxilində ali məktəblərə qəbul imtahanları bu qiymətə deyil. Düşünürəm ki, Tarif Şurası qiymətləri yenidən baxmalıdır və 50% ucuzlaşdırmalıdır. Eyni zamanda təhsil eksperti deyib ki, Dövlət İmtahan Mərkəzinin müəyyən etdiyi 20 və 100 manat imtahan qiyməti hələ əlavə dəyər vergisi xaricindədir. Əlavə dəyər vergisi daxil olmaqla bu qiymətlər azı 40% artır. Beləliklə, əlavə dəyər vergisi tətbiqindən sonra qiymətlər aşağıdakı kimi olacaq. 20 manat olan imtahan əlavə dəyər vergisi ilə 23 manat 60 qəpik, 40 manat olan imtahan əlavə dəyər vergisi ilə 47 manat 20 qəpik, 50 manat olan imtahan əlavə dəyər vergisi ilə 59 manat, 60 manat olan imtahan əlavə dəyər vergisi ilə 70 manat 80 qəpik, 100 manat olan imtahan isə əlavə dəyər vergisi ilə 118 manat təşkil edəcək.